Təbib tərəfindən tabeli tibb müəssisələrində əhalinin tibbi xidmətlərə əl çatanlığını təmin edilməsi, göstərilən ixtisaslaşdırılmış tibbi xidmətlərin təkmilləşdirilməsi və keyfiyyətinin yaxşılaşdırılması istiqamətində işlər davam etdirilir. Bu sözləri Sumqayıt Tibb Mərkəzində keçirilən media tur zamanı jurnalistlərə açıqlamasında təbibin İctimaiyyətlə əlaqədar və kommunikasiya departamentinin rəhbəri Zamirə Ədilova deyib. Sumqayıt Tibb Mərkəzində İctimaiyyətlə əlaqələr bölməsi mövcuddur. Bölmə tərəfindən müəssisənin fəaliyyətlərinə və kommunikasiya strategiyasına uyğun olaraq əhalinin məlumatlandırılması və maarifləndirilməsi həyata keçirilir deyə təbib rəsmisi bildirib. Sumqayıt Tibb Mərkəzinin direktoru Elnur Azadxanov media tur zamanı bildirib ki, Sumqayıt Tibb Mərkəzinin nəzdində 7 ailə sağlamlıq mərkəzi, 7 xəstəxana, perinatal mərkəz və stomatoloji poliklinika fəaliyyət göstərir.